hansı həkim, həkimlər daha çox çatışmır? Yəni belə bir nüansı açıqlaya bilərikmi? Açıqlaya bilərik. Hal-hazırda nəinki uzqar bölgələrimizdə, hətta Abşeron yarımadasındakı bəzi xəstəxanalarımızda reanimatoloqların çatışmazlığını biz müşahidə etdik. Xüsusən pandemiya dövründə bu çox aktual oldu. Bu artıq bir siqnaldır ki bizə, yəni kadr hazırlığı, bu həm də Səhiyyə Nazirliyinin də bu istiqamətdə çalışmaları var. Təbii ki, bundan sonra daha da olacaqdır. Çünki hansı proseslərdə çatışmazlıq varsa, biz o istiqamətdə adımlar atılır. Məsələn, dediyimiz kimi, anestezioloq-reanimatoloqların çatışmazlığı, travmatoloqların, xüsusən uşaq sahəsində, uşaq travmatologiyasında çatışmazlıqları biz müşahidə edirik. Bir şey olan kimi Bakıya gəlirlər. Müşahidə edirik və bu da həddən artıq sıxlığa və vətəndaş məmnuniyyətsizliyinə gətirib çıxarır. Biz icbari sığortanın tətbiq etdiyi müəyyən bütün dünya üzərində vardır. O zaman Azərbaycanda da standartlar vardı ki, 25 xəstə qəbulu, poliklinik ambulator artıq bu həkimin həm də iş yükü baxımından da kifayət edicidir. Əgər bir həkim 25 xəstədə onsuz da kifayət qədər yükdür, düşünün ki, 35-40 xəstəyə baxan həkiminin effektivlik məsələsi. Yəni, burada artıq bu böyük sual altındadır. Hansı dərəcədə həm insanın beyin yorğunluğu, həm xəstəyə baxışına müəyyən bir vaxt səbəb, ən azından diqqət əksikliyi meydana çıxacaqdır. Bu məsələ vardır. Növbələrdə gözləmə məsələləri. Yəni, mən bununla çox qarşılaşıram. Məsələn, artıq həkim kifayət qədər xəstəni qəbul etdikdən sonra onun növbəsində o insanların olduğunu görsən və hər bir insanda tezliklə ona baxılmasını təbii ki arzuluyor və bu da həm vaxt baxımından insanların əziyyətidir, həm növbələr baxımından. Buna görə də biz artıq həm də keyfiyyətli tibbi xidməti almaqdan ötürü bütün dünya standartlarla çalışır, o standartlar hesablanmış, həm insanın iş yükünə, həm beyin yükünə uyğunlaşmış standartlardır. O baxımdan çox vacibdir ki, biz bunlara riayət edək. Sonra başqa bir məsələ, məsələn, biz uroloqların çatışmazlığını müşahidə edirik, damar cərrahlarının çatışmazlığını müşahidə edirik. Yəni, bu baxımdan, xüsusən indi Azərbaycanda ürək damar cərrahiyyəsi həqiqətən də böyük rüsət almışdır. Biz regionlardan Bakıya axının qarşısını almaqdan ötürü həmin ixtisas sahiblərini bu istiqamətə cəlb edə bilərik. Və mən bir maraqlı bir faktla da qarşılaşdım. Biz Naxçıvanda olarkən İcbari Tibbi Sığorta Agentliyinin təşkilatçılığı ilə Respublika Klinik Xəstəxana mobil şəkildə tibbi xidmətin təşkili istiqamətində adımlar atmışdır və Naxçıvan səhiyyəsinə mühüm köməkli etmişdir. Yəni, biz o mobil şəkildə həmin həkimləri qısa müddətli bir həftə, 10 gün ərzində ezam edərək, həmin o ezamiyyətlər hesabına da dediyimiz müəyyən əməliyyatların icrası, müəyyən müayinələrin təşkili bu istiqamətdə də keçici təbii ki tədbirlərdir bunlar. Keçici tədbirlərlə də bu problemi müəyyən qədər həllindən ayrı ola bilərik.